Azərbaycan ordusu Qarabağda keçirdiyi antiterror əməliyyatlarından sonra qarşısına qoyduğu bütün məqsədlərə çatdı və suverenliyimiz bərpa olundu. Artıq Xankəndi, Xocalı və Xocavənddə üçrəngli bayrağımız dalğalanacaq. Bəs vətəndaşlarımızın bu möhtəşəm qələbə ilə bağlı təəssüratları necədir? Gəlin öyrənək. Çox gözəl, çox yaxşı. Mən dəstəkləyirəm belə bir qələbəni, sevinirəm. Yəni, çox yaxşı. Ali baş komandanımıza təşəkkür edirəm, ordumuza təşəkkür edirəm. Yəni, Azərbaycan ordusu Qarabağda antiterror əməliyyatları keçirdi və qələbə çaldı. Bir vətəndaş olaraq siz bu xəbəri eşidəndə hansı hissləri keçirdiniz? Böyük qürur hissi keçirdim. Azərbaycanlı kimi, bir türk oğlu kimi sevincimizin hər bir hüdudu olmadı. Deyim ki, gecə saat 2-3-ə qədər xəbərləri izlədik. Bu sona qədər bu hadisələri yaşadıq bizlə bərabər. Xalqımızla, millətimizlə, Ali Baş Komandanımızla fəxr duyuruq, qürur duyuruq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin. Həmişə xalq olaraq irəlidə olaq, yüksəlikdə olaq. Allah Teala bizim şəhidlərimizə rəhmət eləsin. Vətənim yolunda qanların töktülər, getdilər. Erməni kimdir ki? Erməni Rusun itinin quyruğudur. Biz də sevindik hamı kimi, şükür Allaha. Prezidentimiz sağ olsun. Keçən dəfə 44 günə oldusa, indi də lap qısa zamanda oldu. Ordumuz antiterror əməliyyatı keçirdi və qələbə qazandı. Sizin vətəndaş olaraq bu barədə fikirlərinizi öyrənmək istəyirik. Mən prezidentimdən fəxr edirəm. Ona canım qurban. İlham Əliyevə də canım qurban, Ərdoğana da canım qurban. İkisinə də canım qurban. Fəxr duydum ki, mənim belə millətim var. Belə ordum var. Belə vətənpərvərliyimiz var. Allah hamısın, Allah ölənlər şəhidlərimizə rəhmət eləsin, yerdə qalanlara amin Allah, can sağlığı. Erməni işğalçıları özlərinə yığışmaq istəmirlərdi, məcburiyyət qarşısında antiterror keçirildi. Allah prezidentimizin, Ali Başkomandanımızın canını sağ eləsin. Prezidentimiz başda olmaqla bütün Azərbaycan xalqı ondan bir yerdədir. Allah Xankəndinə girə bütün bu bəladan qutaraq, bu erməni, bu xislətindən, bu bəlasından qutaraq biz. Danışıqlarda razılaşmayacaqlar, dəmirik, yumruq cəzasını verəcək, inşallah. Təslim olmalıydılar, bunların sonudur. Dünənki qələbə münasibəti ilə bütün xalqımızı təbrik edirik. Allah ordumuzu var eləsin, Allah şəhidlərimizə rəhmət eləsin, prezidentimiz var olsun. Allah cəm Azərbaycan xalqına xoş günlər qismət eləsin.